Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Kardeşler sual verirler ki, oruçlu adam hayat yoldaşını öpebilir mi? Sualın cevabı belədir. Evvela qeyd edeyim ki, öpmək iki növdür. Birincisi, adamın istər zövcəsini, istərsə də məhrəmlərdən qeyrisinin üzündən, başından, əlindən və s. əzizləmək məqsədi ilə öpməsidir. Məsələn, valideynin öz övladını, yaxud övladın öz valideynini öpdüyü kimi. Alimlərin yekdil rəyinə əsasən bu cür öpmək caizdir. İkinci növ isə, oruç tutmuş adamın şəhvət oyadacaq əzalardan öpməsidir. Bu da ər-arvad arasında olan münasibətə aiddir. Məsələn, kişinin öz həyat yoldaşının dodağından öpməsi kimi. İslam alimləri bunun hökmünü üç qismə bölmüşlər. Birincisi budur ki, adam şəhvətini saxlaya biləcəyinə əmin olduğu halda zövcəsini öpə bilər. İslam alimləri bunun icazəli olduğunu söyləmişlər. Və bu məsələdə öpən adamın cavan və ya yaşlı olmasının heç bir fərqi yoxdur. Hər ikisinə horuzlu ikən həyat yoldaşını öpmək caizdir. İkinci növ budur ki, adam şəhvətini saxlaya biləcəyinə əmin deyil, lakin şəhvəti oyandıqdan sonra Allahın haram buyurduğunu etməyəcəyinə, nəfsini saxlaya biləcəyinə arxayındır. Bu halda öpmək məkruh sayılır. Üçüncü növdə budur ki, adam nə şəhvətini saxlaya biləcəyinə, nə də bundan sonra yaxınlıq etməyəcəyinə arxayındır. Yəni, bu tərzdə öpdükdən sonra oruclu ikən haram buyurulan bir əməli, yəni yaxınlıq edəcəyindən qorxarsa, o halda onu öpmək qadağandır. Burada bir incə məsələ var. Sual verilə bilər ki, nə üçün fəqihlər belə bir istisna qoyublar? Yəni, adam əvvəlcədən necə bilə bilər ki, həyat yoldaşını öpdükdən sonra şəhvət oyanacaq və onunla cinsi əlaqəyə girəcək? Cavabı belədir ki, hər kəs öz halını yaxşı bilir. Əgər adam adətən qadını öpdükdə şəhvətinin oyandığını və özünü saxlaya bilməyib, yaxınlıq etdiyini bilirsə, bu halda ehtiyat edib bundan uzaq durmalıdır. Yox, əgər özünü saxlaya biləcəyini arxayındırsa, o zaman oruclu olduğu halda belə zövcəsini öpə bilər. Ayşə radiyallahu anhın rəvayət etdiyi hədistə xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm oruclu ikən zövcələrini qucaqlayıb öpərdi. Sonda Allahdan istəyimiz budur ki, Allah subhanahu teala haqqı haqq olaraq bizə göstərsin və bizi haqq yola yönətsin. Ha belə batili batil olaraq bizə göstərsin və bizi ondan uzaq eləsin. Subhanak Allahumma wa bihamdik, eşhedü en la ilahe illa ent, estağfiruka ve etubu ileyk.